Koronavirusa yoluxmaqdan necə qorunmaq olar? Son vaxtlar ən çox müzakirə olunan mövzu məhz budur. Belə deyirlər ki, çox sarımsaq yeməklə və spirtli içkidən istifadə etməklə koronavirusdan sığortalanmaq mümkündür. Hətta bu sarımsağın qiymətinə də təsir edib. Bəs deyilənlər nə dərəcədə əsaslıdır? Mövzunu Elşad Bayramoğlu araşdırıb. Sarımsaq, spirtli içki koronavirusa qarşı ən yaxşı vasitədir deyə düşünənlər. Xəbəriniz olsun ki, bu fikir həqiqəti əks etdirmir. Dünyanın tanınan informasiya agentliyi BBC, koronavirusdan qorunmaq üçün təklif olunan bir neçə variantla bağlı Dünya Səhiyyə Təşkilatının fikrini öyrənib. Məlum olub ki, koronavirusun qarşısında olmaq üçün sarımsaq yeməyi və ya spirtli içki qəbul etmək kimi fikirlər yanlışdır. Belə ki, Çinin The South China Morning Post qəzetində qeyd olunub ki, bir qadın koronavirusdan qorunmaq üçün 1 kilogram yarım sarımsaq yiyib. Buna baxmayaraq o virusa yoluxub. Ölkənin baş infeksionisti Cəlal İsayev deyir ki, sarımsaq və spirtli içki çox qəbul etmək hətta orqanizmə mənfi təsir göstərə bilər. Sarımsaq koronavirusa yoluxmaqdan qoruyacaq. Bu düzgün yanaşma deyil. Yəni bu sarımsaq soğan istifadə edə bilərsiniz. Amma koronavirusdan qorunmaq. Əksinə spirtli içki qəbul etmək orqanizmin immun reaktivini zəifləməsinə səbəb olar. Bu da koronavirusa yoluxmağı asanlaşdırar. Cəlal Səyif həmçinin qeyd etdi ki, orqanizm üçün faydalı olan bir çox məhsullar var ki, onları qəbul etmək tövsiyə olunur. Mağazində satılan meyvə şirələrini yox, təbii şəkildə təzə-təzə çəkilmiş meyvə şirələrini, kök şirəsidir, alma şirəsidir, qırmızı soğanlı şirəsidir. Ümumiyyətlə, meyvə şirələrinin hamısı çox xeyirlidir. Çoxlu maye qəbul etmək lazımdır. Bitkilərdən dəmlənmiş çaylar içmək lazımdır. Zəncəfilli çay, kəkotlu çay, mıxəhli çay, dökə çayı, bu cür çayları vaxtaşı istifadə eləməyimiz, tüketməyimiz orqanizmə xeyirlidir. Qeyd edək ki, mütəxəssislər məsləhət görür ki, virusdan qorunmaq üçün ən vacib məsələ gigiyenik qaydalara əməl olunmasıdır. Əlləri tez-tez sabunla yumaq əsas şərtdir. İnsanların sıx olduğu yerlərdən uzaq olmaq və əlləri buruna, ağza və gözlərə toxundurmamaq lazımdır. Eyni zamanda öskürərkən ağzı qolun bükülən yerinə tutmaq vacibdir. Ümumiyyətlə, bu ərəfədə insanlarla hətta əl ilə görüşmək tövsiyə olunmur. Elşad Bayramoğlu, Əhməd Məmmədov, ATV Xəbər.